Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu şəxslər pensiyaya daha tez çıxacaq. Prezident təsdiqlədi, yalnız valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş uşağı övladlığa götürüb 8 yaşına dək tərbiyə edən həmin kateqoriyadan olan qadınların, eləcə də əlilliyi müəyyən edilmiş uşağı olan şəxslər erkən pensiyaya çıxacaq. Sfera Az xəbər verir ki, Prezident İlham Əliyev bununla bağlı əmək pensiyaları haqqında qanunu təsdiqləyib. Qanun həqiqətən övladlığa və qəyyumluğa götürülməyə ehtiyacı olan analoji dövlət müəssisələrində yerləşdirilmiş uşaqların ailə qayğısı ilə əhatə olunmasını stimullaşdıracaq, habelə bu alətdən sui-istifadə imkanını aradan qaldıracaq.